Özbəkistan Respublikasının prezidenti Şafqat Mirziyoyev, Qırğız Respublikasının prezidenti Sadir Cabbarov, Qazaxstan Respublikasının prezidenti Kasım Cömert Tokayev və Tacikistan Respublikasının prezidenti Əməməli Rəhman Noyabrın 23-də Azərbaycan Respublikasına işgüzar səfərə gəliblər. Dövlət bayraqlarının dalğalandığı Heydər Əliyev beynəlxalq qeyri-pilotunda ali qonaqların şərəfinə fəxri qaral dəstəsi düzülüb. Liderlər hava limanında Azərbaycan Respublikası Baş nazirinin birinci müavini Yaqub Əliyev, Xarici işlər nazirinin müavini Samir Şərifov və digər rəsmi şəxslər qarşıladılar.